1993-cü il iyulun 7-sində Ermənistan hərbi birləşmələri Ağdərə rayonunu işğal ediblər. Xankəndi şəhərinin 62 kilometr şimalında yerləşən Ağdərənin sahəsi işğaldan əvvəl 1705 kvadrat kilometr, əhalisi 44,4 min nəfər olub. Ağdərənin rayon tipli 2 qəsəbə, 57 kənd, 67 klub, 51 kitabxana, 30 orta məktəb, 7 xəstəxana, 1 texniki peşə məktəbi işğal altında qalıb. Vətənimiz üçün canımızla keçdə hazırıq, bax bu balamlar mən. Hamısı mənim balam. Atası mən, balası mən. Mənim ara bir dənə ermən də gəlib, özü gəlib silah hazırlayır ki, mən sizə təslim oldum. Burada? Hə, burada gəldi bizə, burada təhrib edir ki, silah hazırlayır ki, sizə təslim oldum. Ermən özü? Bəli, ermən özü, bir çay gətirir silah hazırlayır. Prezident Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusunun qələbəsi, minlərlə hektar torpağımızın işğaldan azad olunması, strateji əhəmiyyətli Lələtəpə və digər yüksəkliklərin bölmələrimizin nəzarəti altına keçməsi, Cəbrayıl rayonunun işğaldan azad edilən Cocuq Mərcanlı kəndində Prezident İlham Əliyevin rəhbərliyi ilə aparılan quruculuq işləri, Cəbrayılların doğma yurda dönüşü, Ağdərə sakinlərinin də tezliklə öz ev eşiklərinə qayıdacaqlarına inamlarını artırır.